Bismillahirrahmanirrahim. Elhamdullah və səlatu və salamun alə müllə nəbiyyə və daməha bəət. Salamu aləykum və rahmetullah və bərəkətuh. Elhamdülillah. Biz keçən e, görüşümüzdə Lə iləhə illallah parədə danışdıq və dediyi əsasdır. Bunun üçün narı var. Və sonra təbişi İslam dini düzdür. Lə iləhə illallah əsasdır. Fahəmisən? tamamlanır Muhammed Resullalla. Muhammed Resullah da mühümdür. La ilaha illallah onunla düzəlir. Və onunla qəbul olur. Və bizə vacibdir peyğəmbər sallallahu əleyhi və səlləmə tabe olaq. Dini məsələləri o necə bizə başı salıb, o zürə deyək. Çünki onunla biz birləşirik. Ondan başqası ilə ayrılırıq. Və ona görə Peygamber sallallahu alaihi ve sellemə təbə olmaq vacib məsələlərdəndir. Allah Subhanahu taala buyurur ki: "Va in tuteyuhu va in tuteyuhu tehtedu" ələyə. Yəni siz ona təbə olsanız, artıq düz yolda sayılılacaqsınız. Və başqa ayə də vurur ki: "Allah taala va mata'akumur resul faquzu". Peyğəmbərimiz sallallahu alaihi ve sellem sizə nə deyib onu götürün. "Umanahaqu manhu fantehu" ələyə. Nədən çəkindirib ondan çəkinin. Ona görə də Muhammad Rasulullah onu etib onu düzgün başa düşüb ona əməl etməli lazımdır və ondan başqa ona zidd əməl olmasın. Ona zidd nədir? Nəzkə la illa iləhə illallahə zidd şirkdir. Muhammadə Rasullullahə də zidd bidətdir. Yəni yenilik dində yenilik eləməy. Dünya məsələləri yenilik olar. Amma dində peyğəmbərimiz sallallahu əleyhi və səlləm nə deyib, xüsusən ibadətdə olmaz yenilik. Nadir onunla kifayətlənmək lazımdır. Və yaxşı Muhammad Rasulullahı gəlin görək bizim peyğəmbərimiz sallallahu əleyhi və səlləm kimdir, harda doğulub? Muhammad ibnə Abdullah idi. Atasının adı Abdullah, Abdullah ibnə Abdulmuttalib. Quraysh kabiləsindən olub. Sadəcə Muhammad sallallahu əleyhi və səlləm Hələ anasının bətində olanda artıq atasə dünyasını dəyişir. Sonra Muhammad sallallahu əleyhi və səlləm fil ili. Fil ili dünyaya gəlir və bu təxminlə Xristiyan tarixi ilə təxminən 571-ci ilə təsadüf edir. Sonra Resul sallallahu əleyhi və səlləm anası təxminən 6 yaşında olanda artıq dünyasını dəyişir. Və peyğəmbərimizə sallallahu əleyhi və səlləm Süd verən qadının adı Halimə idi. O da başqa qəbilədən idi. Və sonra e, Peyğəmbər sallallahu əleyhi və səlləmi babası götürür anası dünyasını dəyişəndən sonra. Və sonra babası da dünyasını dəyişir. Sonra əmisi Əbu Talibin yanında böyüyür. Bəli, kiçik yaşlarından artıq işləyir, əmisinə kömək eləyir, qoyun otarır. Və sonra artıq müəyyən bir yaşa e, doluluqda artıq ə tijaretlə məşğul olub. Təxminən 25 yaşacan. 25 yaşda möminlərin anası Xadicə rəziyallahu anha onunla ailə qurur və təxminən ə, yəni 20-25 il yaşayır onlarla. Və əsas da uşaqları peyğəmbərimizi sallallahu əleyhi və səlləm Xadicədən olub. Xadicənamızdan. Çünki peyğəmbərin qadınları bizim analarımızdır. Allah subhəna təala buyurur: "O əzvacu üməhātuhum". Ə, yəni Əhsab surəsi 6-cı ay olmalıdı. Yəni peyğəmbərimizin sövgələri sizin analarınızdır. Və peyğəmbər sallallahu əleyhi və səlləmə fikir versəzsə, yəni yetim olub. E, təbii ki, Allah təala elə insana peyğəmbərlik verib ki, kim istəsə ona qarşı şübhə atsın, şübhələnsin onun peyğəmbərliyində, e, yer qoymayıb. Çünki məsələn, o yetimdir dis deyilir ki, ha, hə, bu əxlağı hardan götürüb valideynləri onu tərbiyələndirib, valideyni olmayıb. Uşaqdan dünyasını dəyişmişdilər. Və desək ki, harasa səfərə gedib, ola bilsin başqa dinləri eşidib orada Xristianlığı, jud dinini və s. O da gəlib nəsə din qorub, heç bir səfərdə də olmayıb. Heç bir səfərdə, hətta bir səfər qeyd edilirlər, amma o səfər də şübhəlidir. Gəlib gəlməyi o da qısa bir müddət idi. O boyda Babay dətiyni qısa müddətə nəql edəməy mümkün deyil. Və həmçinin də yazıb oxuya da bilmirdi. Yazıb oxuya da bilmirdi. Və bu vaxt ona Quran nazil olur. Quran nazil olur. Ona görə bəzi insanlar bu cavabdır ki, deyirlər göy ki Muhammed sallallahu əleyhi və səlləm Quranı yazıb. Yo yo, peyğəmbər sallallahu əleyhi və səlləm yazıb oxuya bilmirdi. Quran nazil olub. Allah deyir də ayələri Və Cəbrailə Cəbrail də gəlib Peyğəmbər sallallahu əleyhi və səlləmə deyirdi, nəql edirdi, çatdırırdı. Və o da deyirdi. Ona görə Qurani-Kərimi oxuyan görər ki, orada çox şey var ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm ocur məsələləri, həm elmi, həm tarixi, başqa dinlərdən məlumat, o boyda məlumat, dəqiq, o bilə bilməzdi. Xüsusən elə bir yerdə idi ki, Məkkə şəhəri, Məkkə şəhəri qırıq idi dünya aləminə, heç bir şəhərlə, səhra böyük məsafələrdə səhralar idi. Hamısı. Yəni elə yerdə peyğəmbərlik, elə şəxsə peyğəmbərlik verilib ki, heç bir şeydə şübhə qalmasın. Və Rəsul sallallahu əleyhi və səlləm hicrətlə, hicrətlə. Hicrət yəni nədir? Hicrət peyğəmbərimizin sallallahu əleyhi və səlləm Məkkədən Mədinəyə köç etdiyi vaxtdan, o vaxtdan İslam tarixi sayılır. Yəni peyğəmbərimiz sallallahu əleyhi və səlləm hicrə tarixi ilə 11-ci ildə vəfat edir və bu xristian tarixi ilə bu təxminən 532-ci ildə təsadüf edir. 532. Deməli 63 il yaşayır Rəsul sallallahu əleyhi və səlləm. Bu hələlik qısa bir məlumat idi peyğəmbərimiz sallallahu əleyhi və səlləmə də çünki bunu bilmək lazımdır. Muhammadur Rasulullah deyən bunu bilməlidir. Məsələn, Lə iləhə illallah deyən Allahı düzgün tanımalıdır. Həmçinin Muhammadur Rasulullah deyən onu tanımalıdır hardan idi, necə idi, nələrdən keçib və necə gəlib və sair bunlar hamısı silsiləvi mövzulardır. İnşallah gələ məclislərimizdə bu məsələlərə yavaş-yavaş toxunacağıq. Assalamu alaykum və rahmetullah və bərəkatu.